Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun inşallah. Aziz dostlar, bu videoda mən baxın belə konfetlər və bu cür şirniyyatlar hazırlayacağım dostlar. İçi kakoslu olacaqdır. Bu xəmrin resepti ilə məndə ayrı bir videoda var. Mutaki şirniyyatları və həmən içliklə də burada istifadə edəcəyim içliklə də kakoslu bulkalar var. Yəni onlara da baxa bilərsiniz maraqlıdırsa. İndi isə həmən xəmirlə içliyi birləşdirib bir araya gətirib çox gözəl bir şirniyyat əldə edədim və sizinlə də paylaşıram. Deməli içlikdən ötürü lazımdır 75 qram kakao. Kakaonu stəkan içində basaraq yığmışam. Daha sonra 35 gram kərə yağı lazımdır. Bunları yaxşıca qarışdırıram və üzərinə 35 gram şəkər əlavə edib yenidən qarışdırıram. Daha sonra bir ədəd böyük yumurta götürmüşəm dostlar. Ancaq bunun hamısını tökməyəcəm. Yarısından çoxunu içliyə əlavə edirəm. Qalanı isə xəmirə lazım olacaq. Mütləq böyük yumurta olmalıdır. Böyük deyilsə, kiçikdirsə deməli bir ədəd kiçik yumurta tökün. Beləcə qarışdırım və bir kənara qoyuram. İçliyim hazırdır. İndi isə xəmirə keçək. Həmən yumurtanı tökdüm və daha sonra üzərinə stəkanın yarısından 1 cm aşağı şəkər əlavə eləmişəm. Daha sonra 35 ml bitki yağı yaxşıca qarışdırıram. qatığın üzərinə, qatıq ev temperaturunda olmalıdır, yəni soyuq olmamalıdır. Qaşığın ucunda qabartma tozu tökdüm. Yaxşıca qarışdırdıqdan sonra üzərinə 2 stəkan un tökürəm və xəmiri yoğururam. Yoğurub qutarandan sonra xəmiri iki yerə bölürəm. Bir kündən üzərinə 2 xörək qaşığı kakao əlavə edirəm. Tünd istəyirsinizsə biraz çox əlavə edə bilərsiniz dostlar. Və beləcə yaxşıca bunu qarışdırıram kakao içinə hopana qədər. Yəni eləcə qəhvəyi rəngdə olsun, yəni ağ yerləri qalmasın. Siz bunu xəmiri əvvəlcədən də yarı hissəyə bölüb edə bilərsiniz. Mən ümumiyyətcə kakao eləmək istəmirdim. Eləcə konfetlər eləmək istəyirdim. Ağ rəngdə, yəni Rafaella kimi. İndi pişirən zaman ağlıma belə batdı. Yarısını xəmirin kakaolu elədim. Deməli, indi isə ağ kündəni yayıram. Fikrimdə var idi ki, hamısını konfetlər edeyim. Rafaella konfetləri kimi. Daha sonra pişirən zaman düşündüm ki, bu cür şəkildə də edim. Bəlkə kiminsə xoşuna gəlib bu üsulla da hamısını edər. Belə xəmiri təxmini bir 3 mm qalınlıqda kəsirəm, yayıram. Daha sonra stəkanla, balaca stəkanla beləcə yuvarlaqlar kəsirəm və içərisinə içlikdən yerləşdirirəm, bu cür bağlayıram. Beləcə bu mənim xırda-xırda konfetlərim. İstəsəniz dostlar içinə hətta fındıq da qoya bilərsiniz. Yer fındığı, məsələn, obri fındıqdan da qoya bilərsiniz. Beləcə yığdım bunları. Daha sonra xəmiri yenidən iki yerə bölürəm. Birini yayıram. Və
Söylediğim kimi bunları pişirdikcə ağlıma gəlirdi ki, nə cür, hansı şəkildə kurabiyələr hazırlayım. Daha sonra həmən ölçüdə kakaolu xəmirdən götürmüşəm. Onu da yayıram həmən naziklikdə. Və içindən belə bir yumru kəsib götürürəm. Eynən də yuxanın xəmirin üzərindən həmən ölçüdə kəsib götürürəm və yerlərini dəyişirəm. Daha sonra xəmiri yaxınlaşdırıb əlimlə basıram ki, xəmir yapışsın. Çox gözəl ələ yatan bir xəmirdir. Nə formada, nə şəkildə istəsəniz, o formada kəsib düzəldə bilərsiniz şirniyyatlarınızı. Bərk yapışdırın ki, bükən zaman açılmasın. Çöndənin o biri tərəfindən də oxlovla gedin. Belə dostlar, daha sonra baxın, bu cür üç bucaq şəklində kəsin. Və içliyi yerləşdirin. Mən burada içliyi də gözə yarı götürürəm dostlar. Elə götürürəm ki, necə deyərlər, piçənlərin hamısına çatsın. Yəni siz istəsəniz bir ədəd piçenyadan da kifayətlənə bilərsiniz. Yəni hamısını bir formada edə bilərsiniz. Bu da bu cür alınır. Listin üzərinə yağlı kağız sərdim. Daha sonra yerləşdirirəm. Beləcə. Bu da ayrı formalı kurabiyədir. Bunu 4 hissəyə bölürəm. Daha sonra 2 hissəsini uzun-uzun kəsirəm. Çox heyif ki, videoda necə etmişəmsə göstərə bilmədim. Baxın, bu cür alındı. Daha sonra baxın, bir neçə üsul sizə göstərəcəm. Kakaolu xəmirlə və ağ xəmiri birləşdirdim. Daha sonra yayıram. Dairələr kəsirəm. Bir içliyi kakaolu tərəfdən tökürəm, bir içliyi isə ağ olan tərəfdən töküb, ağzını kip bağlayıram. Daha sonra əlimlə əzirəm. Və bıçaqla necə istəyirsiniz, necə yerdən kəsə bilərsiniz, hətta 3 yerdən də kəsə bilərsiniz. Mən 1, 2, 3, 4 yerdən kəsdim. Beləcə bıçaq vasitəsilə masanın üzərindən götürürəm və listə yerləşdirirəm. İstəsəniz burada bilərsiniz biraz. Beləcə qarışıq olanı da qarışıq xəmir, yəni kakaolu və ağ olan xəmiri də görürsünüz. Kündələdim, daha sonra yaydım və içini dolduram. Yenə də həmən onlar kimi edirəm. Onların necə deyərlər, ləçəklərini qatlamadım, yəni burmadım. Burada isə bunun necə deyərlər, ləçəklərini bururam. Hamısını eyni istiqamətə. İndi isə kakaolu olanda həmən qaydayla edirəm. Balaca konfetlər düzəldirəm. Şariklər.
Kakaolu olanı da kəsdiyim qırağını vuracağım eyni istiqamətdə. Baxın, bunları eləsini var ki, necə deyirlər, pelmeni kimi etdim. Pelmeni necə pükürlərsə elə düşbərə kimi. Daha sonra sobanı 180 dərəcə isinməyə qoymuşdum və üzü qızarana kimi pişirirəm. Biraz gördüz üzü qızarıb, çox pişirmək lazım deyil. Götürün. Budur dostlar, artıq hazırdılar. Daha sonra soyuyandan sonra şarikləri şokolada batıram. Şokoladdan ötürü lazımdır. Şokolad glazuründən ötürü 50 gram şokolad, 20 gram kərəyağı və 1 xörək qaşığı su. Bunları ocağın üzərində tamamilə az xodda əridirəm və şarikləri içərisinə dökürəm. Üzərini şokoladlayıram. Beləcə artıq hazırdır dostlar. Şokoladlar da quruyublar. Konfetlərimiz. Beləcə indi isə dadını baxmaq zamanıdır. Mənim çox xoşuma gəldi. Elə konfetləri necə deyərlər. Dalba dal yemək istəyirəm. Baxın, bu cür alındı. Çox da yumuşaq deyirlər dostlar. Yumuşaq olmağını istəyirsinizsə bir salafan torbaya qoya bilərsiniz. Onda yumuşalacaqdır. Bizim kimi biraz xırt-xırt istəyirsinizsə beləcə yiyə bilərsiniz. Çox dadlıdırlar. Mütləq siz də hazırlayın. Və hazırlayan hər kəsə nuş olsun. Pişirən hər kəsdə necə alındısa fikirlərinizi gözləyirəm. Mütləq yazın, mənimlə bölüşün. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Abunə olmağı unutmayın. Hələlik.